Reala baxırsınız, bir müddət bundan öncə, yəni may ayının 29-unda Prezident İlham Əliyev Bakı şəhərinin Suraxanı rayonunda Suraxanı rayon məhkəməsinin yeni inzibati binasının açılışında iştirak etdi və orada yaradılan şəraitlə tanış oldu. Eyni zamanda dövlət başçısına Masallı rayonunda yeni inşa olunan məhkəmə kompleksi haqqında məlumat verildi və virtual təqdimatı göstərildi. Biz hazırda Real Televiziyası olaraq Masallı rayonundayıq və daha doğrusu Masallı məhkəmə kompleksinin qarşısındayıq. Qeyd edək ki, öz funksionallığı ilə seçilən məhkəmə binası 2 mərtəbədən ibarətdir və bir zirzəmi qatından ibarətdir. Məhkəmə kompleksi Masallı rayonun ərazisində tikilən ilk məhkəmə kompleksidir və bununla da ölkə ərazisində bu cür məhkəmə komplekslərinin sayı 3-ə çatdı. Ümumi sahəsi 3700 kvadrat metr ərazini əhatə edir. Hazırda bizimlə canlı bağlantıda həmsöhbət olacaq şəxs Masallı rayon icra başçısı Şahin Məmmədov var. Şahin müəllim, hoş gördük sizi. Bugün yeni məhkəmə kompleksinin açılışında iştirak edirik. Siz də buradasınız və sizin də fikirlərinizi öyrənərdik. Qeyd etdiyiniz kimi, cənab prezident 29 may tarixdə Suraxanı rayon məhkəmə binasının açılışında iştirak elədi və Ədliyyə Nazirimiz, hörmətli Fikrət müəllim Masallı məhkəmə kompleksi haqqında cənab prezidentə məlumat verdi. Gözəl bir bina tikilib və qeyd olunduğu kimi burada Cənub bölgəsinin 1 milyon 700 minə yaxın insanı məhkəmə xidmətlərindən istifadə edəcək. Baxmayaraq ki, ölkəmiz 30 ilə yaxın 20% torpağının işğalına üzləşmişdi və onun dərin siyasi varisi Cənab Prezidentimiz ordunu gücləndirməklə bağlı Azərbaycanın çox sahəli inkişafını daim öz diqqət və nədarətində saxlamışdı. Yeni-yeni məktəblər, xəstəxanalar, uşaq bağçaları, yollar çəkilməsi, körpülər tikilməsi və eyni zamanda məhkəmə orqanları üçün də müasir şəraitlər yaradılması daim diqqətdə idi. Bugün mən çox sevinirəm ki, Masallı rayonunda gözəl bir bina tikilib və bütün texnoloji cəhətdən ən müasir standartlara cavab verən təminatı var. Hesab edirəm ki, bundan sonra biz də məhkəmə orqanları ilə birlikdə əhalinin bu müasir qaydalardan istifadə edərək məhkəməyə gəlmədən müəyyən problemlərin həllinə nail olmaq mümkün olacaq. Ona görə də mən bütün Masallı rayonu əhalisi adından cənab prezidentə öz dərin təşəkkür və ehtiramımızı bildiririk və güman edirik ki, bu cür binalar işğaldan azad olunmuş bölgələrdə, Ağdamda, Şuşada və digər işğaldan azad olmuş rayonumuzda da tikiləcək və bu sahədə Allah cənab prezidentimizi qorusun, Allah millətimizi qorusun. Sağ olun. Təşəkkür edirəm Şahin müəllim sizə. Qeyd edək ki, bizimlə canlı bağlantıda həm söhbət olan şəxs Masallı rayon icra başçısı Şahin Məmmədov idi, o bizə Masallıda yeni inşa edilən Masallı məhkəmə kompleksi haqqında ətraflı məlumat verdi. Biz isə hazırda keçək binanın ərazisinə. Qeyd edək ki, bina Prezident İlham Əliyevin tapşırığına əsasən Asan Həyat kompleksinin və Olimpiya İdman kompleksinin inşa edildiyi zonada tikilir və ümumi sahəsi 3700 kvadrat metr ərazini əhatə edir. Burada 13 hakimin və 70-ə yaxın ədliyyə işçisinin eyni zamanda tədbirlərin, video konfransların təşkil olması üçün hər cür şərait yaradılıb və bizimlə növbəti canlı bağlantı olacaq, həm söhbət olacaq şəxs Ədliyyə Nazirliyinin əməkdaşı Sübhi müəllim var. Sübhi müəllim, xoş gördük sizi. Zəhmət olmasın, siz də bunu yeni tikilən, istifadəyə verilən bina haqqında ətraflı məlumat verərdiniz. Ümumiyyən binada nələr olacaq və nə yeniliklər var? Masallı məhkəmə kompleksi cənab prezidentin tapşırığına əsasən inşa edilmiş məhkəmə kompleksidir. Məhkəmə kompleksi Masallı rayon məhkəməsinin, Şirvan Apellyasiya Məhkəməsinin, Şirvan İnzibati Məhkəməsinin və Şirvan Komersiya Məhkəməsinin də bu binada deməli fəaliyyət göstərməsini nəzərdə tutur.
Bütövlükdə 1 milyon 700 min insanın bu məhkəmələrdən əl çatanlığını təmin eləmək üçün inşa olunmuş bir məhkəmə kompleksidir. Şirvan Apellyasiya Məhkəməsinə ətraf rayonlardan olan insanların işinə Şirvan Apellyasiya Məhkəməsində baxıldıqda həmin məhkəmənin hakimlərindən deməli bir tərkib gəlib masallı məhkəmə kompleksində onların mülki işdirsə mülki mübahisələrinə və yaxud cinayət işdirsə cinayət işi üzrə işlərə baxacaqdır. Eyni məsələ də qeyd etdiyim kimi Şirvan İnzibati və Şirvan Komersiya Məhkəməsinə də aiddir. Bina müasir standartlara uyğun inşa edilib, bütün informasiya, kommunikasiya texnologiyalarının müasir deməli, imkanlarından məhkəmə zalında bütövlüklə istifadə olunub. Bina iki hissiyə bölünür, ictimai zona və inzibati zona. İctimai zona vətəndaşlar, ittihamçı prokuror və vəkillər üçün nəzərdə tutulur. İnzibati zona isə məhkəmə aparatı işçiləri və hakimlər üçün. Gördüyünüz kimi istəsəz o biri məhkəmə zalının işığı biz orada biz baxa bilərdik. Burada ittihamçı prokurorlar, burada vəkil otağı yerləşir. Vəkillər burada işlərlə tanış ola bilər. Öz müdafiə elədiyi şəxslərlə və yaxud təmsil etdiyi şəxslərlə burada ayrıca söhbət apara bilərlər. Məhkəmənin dəftərxanası gördüyünüz kimi burada yerləşir. Dəftərxana da insanların gəlib sadəcə olaraq işi məhkəmə dəftərxanasına deməli təhvil verib və gedirlər. Binada inklüziv binadır. Əlillərin hüquqlarının müdafiəsi və onların da ədliyyə təsisatlarına əl çatanlığının daha rahatlığının təmin eləməsi üçün xüsusi zolaqlarla binada istifadə olunub ki, əlillərimiz də, əlil vətəndaşlarımız da məhkəmədən çox rahatlıqla istifadə eləsin. Bina bütövlüklə insanlar üçün, insanların həyat rahatçılığının yaxşılaşdırılması üçün, onlara qayğılı münasibət üçün inşa olunmuş bir inzibati binadır. Şübhə müəllim, qeyd edək ki, bizimlə canlı bağlantıda həmsöhbət olacaq şəxs, həmsöhbət olan şəxs Ədliyyə Nazirliyinin Təşkilat Baş İdarəsinin rəis müavini Sübhi müəllim idi. O bizə yeni istifadəyə verilən bina haqqında ətraflı məlumatı çatdırdı və bir daha vurğulandı ki, bina bir sıra özəllikləri və funksionallığı ilə digər məhkəmə binalarından seçilir, fərqlənir. Bu da Azərbaycanda hüquq məhkəmə sisteminə verilən qiymətdən irəli gəlir. Real izləməkdə davam edin, çünki növbəti buraxılışlarımızda bina haqqında ətraflı məlumat veriləcək.